Birinci Qarabağ müharibəsində bizim qəhrəman övladlarımız şücaət göstərmişlər. Ancaq o vaxt Azərbaycanın başında olan insanlar lazımı tədbirlər görə bilməmişlər. Xüsusilə AXC müsavat cütlüyünün dövründə Şuşanın, Laçının, Kəlbəcərin düşmənə verilməsi böyük həyanət idi və faktiki olaraq müharibənin sonraki gedişatını şərtləndirdi. Çünki Ermənistanla Dağlı Qarabağ arasında coğrafi bağlantı yaradılmışdır və ondan sonra digər torpaqların işğalı üçün ermənilərin çox böyük üstünlüyü yaranmışdır. O vaxt faktiki olaraq bizim bölgələrimizin müdafiəsi demək olar ki, özünü müdafiə qüvvələrinin öhdəsinə buraxılmışdır. Nizami ordu yox idi. Hətta insanları Kəlbəcərdən, Laçından çıxarmaq üçün lazımi tədbirlər görülməmişdi. Ona görə mülki əhali arasında böyük itkilər olmuşdur.